Türkiye Milli Müdafiye Nazirliği İdlib'deki Bahar Qalxan əməliyyatı bölgəsində təhcizat konvoyuna raket hücumu nəticəsində bir əskərin şəhid olduğunu, 4 əskərin yaralandığını xəbərini yayıb. Nazirlik bu xəbəri Twitter üzərindən bildirərək əlavə edib ki, konvoyun məruz qaldığı hücum nöqtələri dərhal atəşə tutulub. Ailəsinə və Türk Silahlı Qüvvətlərimizə baş sağlığı və səbir diləyirik. Yaralanan əskərlərimizə isə tez sağalmalarını diləyirik.